Necədir? Gözəldir? Bura təkcə gözəl deyil, həm də çox sakit yerdir. Səni niyə bura gətirdiyimi bilirsən? Fərhada görə səndən qisas almaq istəyirəm. Hələ ki, sənə neyinəcəmi fikirləşə bilməmişəm. Amma narahat olma. Tezliklə taleyinə qərar verəcəyik. Əgər imkanım olsaydı, bunu indi eləyərdim. Mənim burdan səni bir dəfə itələməyim kifayətdir. Hər şey bir anda yox olacaq. Səni bu əzablardan xilas eləyəcəm. Mən özüm də xilas olacam. Bunun üçün bir nəfərdən icazə almaq lazımdır. Bilirsən kimi deyirəm? Sənin qaynananı. Xalacan, salam əleyküm. Əleyküm əsalam, necəsən? Əlayım, xalacan. Vəziyyət necədir? Bugün gözəllə ikilikdə qalmışıq. Tapın görək biz haradayıq. Lap yaxşı, haradasız? Uçurumun kənarında. Gözəlin yanındayım. Xala, mənim ağlıma ancaq bir fikir gəlir. Amma bilmirəm bunu eləyim ya eləməyim. Qərar verə bilmirəm. Yaxşı olar ki, siz mənə deyəsiniz. Mən neyim? Canan, biraz da səbr elə. Fərhad yanıma gəlir. Mən sonra sənə zəng eləyərəm. Yaxşı. Salam ələküm, anacan. Yaxşısan? Yaxşıyam, sağ ol. Nə əcəb səndən gəlmirsən? Sənlə danışmaq istəyirdim. Bəlkə aradasa oturub danışaq, hə? Yox, burada danışaq. Çünki işə getməliyəm. Ana, mən çox fikirləşib götür-qoy elədim. Həmin o hadisədən sonra mən gecə boyu ancaq səni fikirləşirəm. Bəlkə başqa bir evə köçəsən, hə? O nə sözdür mənə deyirsən, Fərhad? Ana, atamla bir evdə yaşamağın məni çox narahat eləyir. Belə narahatsansa, özün gəl mənlə qal. Xeyr ola, mən niyə öz evimdən çıxıb getməliyəm? Ana, sənə deyirəm ki, atamla bir evdə yaşamağın təhlükəlidir. Yox, mən evdən çıxmayacam. Əgər bacarırsansa, atanı evdən qov getsin. Yaxşı. Anacan, xahiş edirəm. Nə olar, tərsliy eləmə. Özün də yaxşı bilirsən ki, o adamla oyun oynamaq olmaz. Oyun oynayacam. Lazım gəlsə, mübarizə aparacam. Amma mən öz evimdən çıxıb gedən deyiləm. Əgər bu səni belə narahat eləyirsə, başqa çıxış yolu fikirləş tap. Problemdən qaçmaq olmaz. Onu həll eləmək lazımdır. Sən heç mənə oxşamadın, oğlum. Özləri bir-birləri ilə dil tapa bilmirlər. Amma günahkar mən oluram.